Siz Chalmers, hoş gördük. Hoş gördük Mr. Hobart. Hah, gideyim Burak. Hara gidersiniz? Mr. Hobart'la gizli bir mesele hakkında danışacağım. Atam bu saat gelecek. Biz de bu saat kaydırın. Kon ne? Burada otur, ben gidin paltarımı değişeyim. Bu saat konaklar gelecek. Margaret, benim sana sözüm var. Acığın tutmaz ki. Ben gerek sana haberdarlık ederim. Elbette, hiç kes buna öyle bir ehemmiyet vermir. Her halde... Eğer mesele benim erim barasındaysa, onda demeyebilirsen. Onun hareketleri beni maraqlandırır. Bunun senin erine dəxli yoktur. Bu, sana ait bir meseledir. Mene? Hiç bilmirəm, necə başlayayım. Elə, əsl meseleden başla. Elbette, bu boş bir şeydir. Ancak anamı əsəbləşdirir. Sen bilirsen ki o köhnə bir arvaddır. Bir de ki bizim cemiyyətdəki mövqeyimiz... O bizim atamızın düşmənidir. Senin ərinin düşmənidir. O her yerde onları söyür. Ama sen həmişə onunla görüşürsün. Sabah o kongresdə en dəhşətli nitqlərindən birisini söyləməyə hazırlaşır. Bu barədə bütün qəzetlərdə yazılmışdır. Sen Mr. Nuxen'i deyirsen, o hiç kese bir pislik etmemiştir. Sen öyle zannedirsen, bu yakında o cemaat kabağında atamı uğru adlandırmıştır. Sen bunu bilirsen mi? Yok ha, ne var? O deyip ki, birja kralları dilencilerin de elinden son tikesini almak istiyor. Bundan atamanı? Bunu deyerken, o elbette atamı nəzərdə tutmuştur. Ahmaq kız, atana dilənçilərin tikəsi nə lazımdır? O uğurlayanda 50 milyon dollardan əskiyinə əlini bulaşdırmır. Margaret, sən başa düşmürsən. O bizim ailəmizin düşmənidir. Sakit ol, sakit ol əzizim. O heç kəsin düşməni deyil. Mənim tanıdığım adamların içərisində ən yaxşısı, ən təmizi, en adaletlisi odur. Ali Berov ifa edir. Yazık Ali Baba. Hamı onu sevir. Ali Baba kimdir? Atam, hoş gördük. Özünüzü necə hissedirsiniz? Sağ olun, sağ olun. Özümü çok yaxşı hissedirəm. Ali Baba kimdir? Ata, Robert Knox. O Ali Baba'dan oldu. Ben ona Ali Baba deyirəm. Ali Baba mağarada 40 quldur arasında 1001 gecə yadınızdadır mı? Margaret, ben seninle çoktan danışmak istəyirdim. O vaxtdan ki sen ərə getmişsən, ben senin şəxsi hayatına ne de başka işlerine karışmamışım. Lakin senin Knox ile olan əlaqən bütün hüdudu aşıp geçmiştir. Deyirler ki o senin evine gelir. Hı hı. O bugün de buraya gelecek. Ben onu gözlüyorum. Ele bir fırıldakçını kabul etmek benim kızıma ve senatör Chalmers'ın arvadına hiç yaraşar mı? Bu şahsi değil, siyasi bir meseledir. Sen onu niye kabul edirsen? Ben bunu başa düşebilmirim. Çünkü o benim hoşuma gelir. Ben ele bir adamı öz dostum adlandırmakla fəxr edirəm. Çok təəssüf ki dünyada onun kimi adamlar azdır. Bir de ki abırlı bir adamın sizin hamınızı insan taleyinə hükmranlıq edən birca krallarını təşvişə saldığını müşahidə etmək maraqlı deyil. Bir adam sizin yuvanızı alt üst edir. Ata, düzünü de, o seni təşvişə salır mı? Knox yaxşı adam deyil. Elbette. Eğer siz ancak pulu olan adamı yaxşı adam hesab edirsiniz. O nadandır. Yok. Doğru demirsiniz. O Oregon'da universitet bitirmiştir. Nahırçılar Üniversitesi'ni. O demagogdur. O qara cemaatın alçak ehtiraslarını harekete getirir. İndiki kuruluşu yıkmağa çalışır. Bu ülkeni biz yaratmışız. Onun inkişafı bizden asılıdır. Lakin o bizi tehdit edir. Knox istiyor ki bütün insanlar tox olsun, hoşbaxt olsun. Uşaqlar ağır zähmet altında məhv olmasınlar. O bütün ömrünü buna həsr etmiştir.
Lakin bu senin hoşuna gelmiş. Yoksa uşakların uşak kimi yaşaması, sağlam olması arzusu alçak ehtiraslardan doğru. Sen doğru demirsen. Ben bütün hayatımı cemiyete hasretmişim. Ben insanlara çörek ve iş vermişim. Ben de talebeyken hamının yaşlı yaşaması nezeriyesine vurulmuştum. Onda ben insan tabiyetinin ne kadar zayıf ve itibarsız olduğunu bilmirdim. İndi hayata ben açık gözle bakıram. Ancak yine de tehlikeli hayalperestler vardır. Ama indi onların sonudur. Ne manada? Sabah Knox kongreste çıkıp danışacak. Ondan talep edecekler ki hem hükümetin hem de bizim, yani ülkeni gayyumluğa götüren adamların aleyhine ireli sürdüğü ittihamı subut etmek için deliller göstersin. Ama onun hiçbir delili yoktur. Onu haykuya basıp biabr edecekler. Bu kaydıyla Ali Baba ve onun sarsak hayalları mahvolacak. Acab hayaldır. Ne etmeli? Eğer böyle olacaksa çok teessüf. Starkweather özünü belki de gayri şuuru olarak bir kral kimi aparır. İstediği şəxslərin dalınca adam göndərir. Onun iradəsinə tabi olan bu adamlar gəlirlər və gedirlər. Yalnız Margaret ondan qorxmur. Dowsett aparır fincanı və boşqabı onun qabağına qoyur. Starkweather əvvəl onu görmür. Ata, çaydır. Bugün səhər niyə gəlməmişdin? Nə xoşlamışdım. Yatırdım, bir balaca kefsizləmişdim. Bu üzrü olmadı. Ben çağıranda siz gerek gelesiniz. Anladınız mı? Aha. İstihsalatta şikest olanlara pulu vermek hakkında kanun layihesi komisyaya kaytarılmıştır. Aha. Niye o komisyaya kaytarılıp? Metbuatın dikkatini celbetmek için mi? Benim katibim Serem canlarımı size söylemiş mi? Sah bulmuştur. Sah olmamalıdır. Yoksa senatta sizin daha nüfuzunuz yoktur. Değil. Eğer öyleyse ben bir başkasını tapım. Mr. Starkweather, siz ne için benimle bile danışırsınız? Benim izzat nefsim var, Mr. Starkweather. Ben abırlı adamım. Ben öz ştatımda müeyyen bir mövqe tuturam. Benim ştatımın inzibatı dairelerinde ben hürmetli bir şahs hesab olmuyorum. Sus! Sizin ştatın inzibatı daireleri benim hükmümdedir. Benim zir zibille işim yoktur. Ben sizinle danışırım. Ben sizin ştatın inzibatı dairelerini satın almışım. Pulunu da nakd vermişim. Siz de ona göre senatör olmuşsunuz ki bu benim için elverişlidir. Siz yine de çok asanlıkla senatör olmayabilirsiniz. Anladınız mı? Anladım. Özü de bu iş sakitçe edilmelidir. Gazetler haykuyu kaldırmalıdır. Anladınız mı? Dikkat edin. Chalmers ile Hobart güle güle içeri girirler. Starkweather'i gören kimi susurlar. Tom, buraya gel. Senin New York'taki sevgi alakaların kesilmelidir. Anladın mı? Onu size kim haber vermiştir? Hobart mı? Hobart niye? Bu malumatı ben öz menbelerimden almışım. Bir de boş şeyler hakkında danışmaya değer mi? Boş şey? Senin her görüşün bana malumdur. Ben bütün teferrufatıyla bilirim. Daha bestir. Buna son koymak lazımdır. Ben hiç vakit düşünmürdüm ki. Düşünmek lazımdır. Bu senin hayır nedir? Hem de ehtiyatlı ol. Sen içirsen, ahlaksızlık edirsen, senin yüreğin zayıftır. Senin hekiminden ben malumat alırım. Sonra da o arvadlar ağlı yol. Unutma ki sen benim kızımı erirsen. Yaxşı, ehtiyatlı olurum. Ama siz ki ondan söhbət açdınız, ben bu söhbəti devam ettirmek istəyirəm. Margaret Knox'la dostluq edir. O benim evime gelir.
Onları birbirinden ayırmak mümkün değil. Öyle mi? Məlum şeydir ki, mən heç bir barədə ondan şübhələnmirəm. Amma bir qiyamçı ilə dostluq etmək sizin qızınıza heç də yaraşan şey deyil. Sən onun ərisən, niyə onun ələyağını yığışdırmırsan? Missis Starkoeter içəri girir. Onun xasiyyəti pisdir. Birinə o, sizin xasiyyətinizə oxşayır. Bir də ki, mən bir şeydən qorxuram. Bəlkə o mənim dəcəlliklərim haqqında bəzi şeylər eşitmişdir. Bayırdan səs gəlir. Margaret, Peruan səfirinin arvadı Dolores Ortega və Yapon səfirinin katibi Matsu Sakari ilə içəri girir. Bu arada Nox gəlir. Mən bilmirəm, bura nə üçün gəlmişəm? Bura mənim yerim deyil. Əli babanın yeri 40 quldur mağarasında olmayanda harda olacaq? Sizin yeriniz elə buradır. İstəyirsiniz mi bu quldurlar yuvasında mən sizə bələdçilik edim? Bax, sizin birinci düşməniniz o əcdahadır. Onun əlində çoxlu sığorta şirkəti, bank, tərsanə, zavod, kömür mədənləri var. O hər cür azadlığı boğub məhv edir. Sizin üçün qiymətli olan hər bir şeyə nifrət edir. Sözün qısası, o mənim atamdır. Mən onu belə də təsəvvür edirdim. Ancaq siz onun haqqında niyə belə danışırsınız? Çünki bu həqiqətdir. Acı da olsa həqiqətdir. Siz doğrudan da quldurlar mağarasındasınız. Siz bax, orada Mr. Hubbard'ı görəcəksiniz. O bütün bu şirkətin baş çarçısıdır. Onu tanımayan yoxdur. Əvvəl o, ev sənayi sahibləri əleyhinə məqalə yazar. Sonra onlarla sövdələşdi, onların tərəfinə keçdi. O, ən namussuz bir adamdır. Vallahi, başa düşmürəm. Mən bura niyə gəlmişim? Sər, mən istədiyim üçün siz bura gəlmişsiniz. Mən elə baxmayım. Bunu görənlər kim bilir? Nələr düşünür? Bağışlayın. Mən sizin dalınızca adam göndərmişdim. Ona görə də siz bura gəlmişsiniz. Siz bilirdiniz ki, mən gələcəyəm. Elə deyilmi? Dayanın, dayanın. Mən sizinlə sabahki nitqiniz haqqında danışmaq istəyirəm. Burası çox qəribədir ki, siz o adamın qızı olduğunuz halda sadə adamların həyatı ilə maraqlanırsınız. Yəqin siz məni öz cəmiyyətinə xəyanət edən bir adam hesab edirsiniz. Eləmi? Bu elə belədir ki, var. Mənim də öz arzularım vardı. Ta uşaqlıq vaxtından mənim qəhrəmanım öz həyatını köləliklə mübarizə edən Avropalı Lincoln olmuşdur. Mən insanlıq, haqq və ədalət arzusu ilə yaşayırdım. Lakin, mən nə edə bilərdim? Mən bir qadındım. Qadınınsa hüququ yoxdur. Ona görə də mən susmalıydım. Onda mən belə bir fikirə gəldim. Mən anayam. Əgər mən namuslu, nəcib bir adam tərbiyə edib böyüdə bilərəmsə, onun vasitəsilə öz arzularımı yerinə yetirərəm. Gəlin, mənim haqqımda danışmayaq. Məni narahat edən sizin söyləyəcəyiniz. Nitqidir.